Salam olsun əziz dostlar. Sizi Bakı Sağlamlıq Mərkəzindən salamlayırıq. Çünki yanımda Azərbaycanın çox tanınmış həkimi, daha çox az yaşlıların sevimlisi olan uşaq cərrahı Toğrul Ömərova sizə bu yaxın dəqiqələr ərzində maraqlı bir müsahibə təqdim etmək istəyirik. Toğrul bəy, necəsiz? Çox sağ olun. Siz necəsiniz? Yaxşı olasınız. İşləriniz necədir? Hər şey yaxşıdır. Yaxşı olun, yaxşı olun. Tamaşaçıların, bizi izləyənlərin, özəl sevərlərin sizə sualları var. Və buna görə də bu görüşü təyin etdik və bu gərgin iş rejimində bizə vaxt ayırıb bu müsahibəni bizə verdiyiniz üçün elə əvvəlcədən sizə təşəkkür edirəm. Siz sağ olun. Əlbəttə ki, bütün sualları cavablandırmağa hazırıq. Bu bizim borcumuzdur, xoşdur. Yetər ki, uşaqlarımız xəstə olmasın. Bəli, çünki onlar bizim gələcəyimizdir. Əlbət. Onlar gələcəyin sizin kimi həkimi, müəllimi, musiqiçisi və başqa sahənin, peşənin sahibi və sahibəsi olacaqlar. Ona görə də onların sağlam böyüməsi çox önəmlidir. Doktor, əvvəlcə uşaqlarla çalışmağın necə bir his olduğunu sizdən soruşmaq istəyirəm. Ümumiyyətlə, uşaqlar, uşaq cərrah olmaq başqa bir bir hissiyat tələb edir. Bizi öyrədən bir akademik var idi, həmişə deyirdi ki, hər bir uşaq uşağın, öz evladın, öz yaxının, öz qohumun, qardaşın, oğlu və ya digər insan kimi yaxınlaşmalısın. Əks halda sənin ona xeyrin dəyməz deyirdi. Yəni, birinci insan kimi onu özünkü kimi hiss edəməlisən, o zaman artıq sən düzgün yolda ona müdaxilə və yaxud hansısa bir seçim qarşısında qalında düzgün seçim edəcəsən. Eynən biz də həmin hissiyatla yanaşırıq, çünki bizi həmin o hissiyatla böyütülmüşük. Və belə deyək də, hər bir uşaq əlbəttə ki, öz balamız kimi yanaşırıq, öz balamız kimi baxırıq, ona ciddi şəkildə yanaşırıq. Uşaqlar çox incə bir varlıqlardır. Hətta bəzən deyirlər ki, sizin nə qədər evladlarınız var da, yəni bu ölkədə, çünki o qədər insanı görürük, o qədər uşaqlarla əməliyyat edirik. Hətta biz gələndə birinci valideynlərə deyirik ki, yəni biz sizə cərrah pasiyent gözündə baxmırıq. Biz sizin yerinizdə oturub, öz evladımız kimi baxırıq və ona necə düzgün lazımdırsa qərarını veririk. Yəni, artıq biz, hə, gəldi bu standart əməliyyat olunmalıdır, deyil. Yəni, hə, lazımdırsa əməliyyat olunmalıdır, hansı müddətdə olunmalıdır, nə zaman olunmalıdır və yaxud gözləmə periodunda olunmalıdır, hə, və yaxud təcili əməliyyatdır. Artıq biz onu özümüzünki kimi qəbul edib qərar veririk. Yəni, adi bir cərrahiyyədir, olur cərrah əməliyyatlar var ki, hər bir yaşın cərrah əməliyyatı var. Məsələn, adi bir standart bir əməliyyat bu yaşda oluna bilməz, gözlənilməlidir ki, hə, bəzən görürsən ki, cərrahlar hər götürür, deyir, hə, əməliyyat olmalıdır, təcili. Pasiyent gəlir yanımıza, deyir ki, yox, bu yaş qədər gözlənilməlidir, nəzarət olunmalıdır. Əgər keçib getməzsə və bu yaşa qədər keçmə şansı var bunun və yaxud da ki, bu yaş dövründə bu əməliyyata göstəriş deyil. Başlayın, dünyanın bir protokolu var, hər bir cərrah əməliyyatın göstəriş yaşı var və əməliyyat yaşı var. Artıq, hə, bu yaşda bunu etmək olar və yaxud bu əməliyyat artıq filan yaşda olunmalıdır. Ona görə yəni biz hər bir şeyi daha dönə-dönə düşünüb qərar verməliyik və uşaq cərrahı hər gün öz üzərində işləməlidir. Yəni artıq bir il öncə icra olunan əməliyyat bu il artıq köhnəlmiş bir əməliyyat icra oluna bilər. Yəni hər gün modifikasiyalar çıxır, artıq öz üzərində təkmilləşməlidir. Ən önəmlisi də uşaqların sevimlisi olmalı və psixologiyanı çox gözəl bilməlidir. Mən sizə razıyam. Siz təqdim edərkən söylədim, istər özəl verilişində də bunu söyləyirəm ki, siz Azərbaycanın çox tanınmış məhz öz sahənizdə, öz peşənizdə Azərbaycanın çox önəmli həkimlərindən birisiniz və bugün onun cavabını da niyə məhz siz, cavabını da özünüz söylədiniz. Onlara ailəsinin bir üzvü kimi yanaşma, bir atası kimi, bir qardaşı kimi yanaşma, bax, işin də, hər bir işin də uğuru budur. Sevgi bəxş etmək işə və işini sevmək. Doktor, sizin çox yaxşı sosial dünyada, internetdə, istər Instagram olsun, istər Facebook olsun, yəni bu sosial dünyada işlərinizlə bağlı məqalələrlə tanış oldum və anadan gəlmə uşaqlarda bu problemlər, bəli, bəli. Ümumiyyətlə, soruşmaq istəyirəm, yeni doğulmuş bir körpədə bu necə yaranır və bu ana bətnində artıq başlanmış bir xəstəlik olur, yoxsa sonradan, yəni çünki təzə orqanizm, sıfır bir orqanizm və anadan gəlmə qüsur, bax, barədə danışaq, yəni bunun səbəbləri nə ola bilər? Baxın, ana bətnində, yəni uşaq hamiləlikdə dövründə, mayalanmadan sonra uşağın inkişaf dövrü var. Hər bir trimester deyirik də bu inkişaf dövründə, bu trimesterdə hər bir orqanın inkişaf trimesteri var. Məsələn, hansı orqanlar harada, necə, hansı trimesterdə başlayır və həmin inkişaf dövründə anaya olan
əsəb stresdir, əsəbdir, qidalanmadır, keçirilmiş xəstəliklərdir, artıq miqdarda qəbul olunan dərmanlardır, müxtəlif digər faktorlardır və yaxud da ola bilir ki, genetik faktorlardır. Yəni, bu faktorların təsirindən həmin orqanın inkişaf dövründə problem yaranır. Məsələn, hidronefroz deyək, gəlin sadə və hamı başa düşən, böyrək genişlənməsi. Yaradan bir çox səbəblərdən, ən birinci səbəb böyrəkdən çıxan yerdə axarın darılığıdır. Bunu yaradan səbəb isə, yəni həmin hissədə sinir hüceyrələrinin olmaması və daralmış vəziyyəti qalır, genişləndirən sinir hüceyrələri və yaxud böyrəyin əlavə arteriyası olur ki, o aşağıdan axarın üzərindən keçir, sıxır. Bu inkişaf edir, yəni hansı ki, deyək ki, 3-cü, 8-ci trimestr ərzində. Məsələn, belə deyək ki, 3-cü, 6-cı ayda. Yəni hamilənin 3-cü, 6-cı ərəfəsində. Və bu periodda ana hansısa bir xəstəlik keçirərsə, ana hansısa bir stres qəbul edərsə, artıq bir dərman qəbul edərsə, hansısa bir ola bilsin ki, yəni bir travma qəbul edərsə, bu hallarda o problemlər yarana bilir. Demək ki, hamilənin 3 və 6 aylıq dönəmi ən çətin periodudur. Bu artıq böyrək problemlərinin yaranmadır. Ana hansısa bir xəstəliyi artıq böyrəyin emməsində və ya böyrəkdə bir problem yaranmasında hansısa bəzən deyirlər ektopik, distopik böyrək ki, ikiləşmiş böyrək və yaxud böyrək yerində deyir çanaq tipində olur və yaxud böyrəkdə müxtəlif xəstəliklərin yaranması. Hətta ana bətnində, ananın qidalanmasına görə bir fikirləşin ki, uşağın ödündə daş, böyrəyində daş yarana bilər. Metabolik pozğunluğa görə. Bir fikirləşin, uşaq doğulur, ödündə daşlanır. Bunun yaradan iki səbəb var. Ya qan xəstəliyidir, Minkowski-Shoffer sindromu dediyimiz bir xəstəlik və yaxud da ana bətnə, ananın düzgün qidalanma keçirməyib, metabolizm pozulub və nəticə itibarə yaranır. Yəni, hər bir orqanın inkişaf dövrü var və o inkişaf dövründə də anaya olan təsir və ana bətnində uşağa olan təsir nəticəsində bu qüsurlar formalaşa bilir saydığımız, yəni belə deyilən faktorlar nəticəsində. Və yaxud da olur genetik bir faktor ki, məsələn, götürək qasıq yırtığı, qırıca dediyimiz. Məsələn, uşağın atasında, babasında qırıca olub, nəvəsində də var. Bu artıq genetik bir faktordur. Və gələndə atası deyir ki, doktor, bizdə də məndə də olub əməliyyat, əməliyyat olunub. Da, bu keçib. Genetik keçmə də olur. Artıq genlər, dominant genlər üz-üstə düşür. Və ona görə deyirlər ki, yaxın qohum və ya qohum evlilikləri uzaq durmaq lazımdır ki, qohum evliliklərinin nəticəsində dominant genlər birləşir və hansısa bir ciddi anomaliyalar, inkişaf qüsurları üzə çıxır. Və bu gün əməliyyat eləmişik xəstə, diafragmal yırtıq dediyimiz. Bu ağır bir inkişaf qüsurudur. Bizdə 99% yeni doğulan dövrdə həmən bir üzə çıxılır və ana bətnində bu görülür hətta. Və yeni doğulmuş dövrdə doğulan kimi əməliyyat olmalıdır bu xəstə. Əks halda yəni həyatını itirmə faizi çox yüksəkdir, yəni tələf ola bilər uşaq, ölə bilər. Bir fikirləşin ki, bu forma yırtıqla uşaq 3 yaşına yaşayıb. Və valideynlər gəlib, valideyn deyir ki, yəni atası deyir ki, bizim, yəni mənim yadımda ki, anam deyir ki, sizin qardaşın olub belə bir hal. Qardaşın olub, doğulsam sonra dedilər, nəfəs alamıyor, boğulur, ölüb. Və bir fikirləşin ki, bu uşaq da doğulub və deyiblər, hə, bu tənəfüsü nəfəs ala bilmir, ölə bilir, belə bir halda rayon yerində olub. Yəni, bir yoxlanmayıb. Amma xoşbəxtlikdən sağ qalıb bu uşaq, başa düşünsünüz. Və 3 yaşında təsadüfi bir rengin, yeni uşaq xəstələnib, öskür boğulma olanda bir rengin çəkiblər, görüblər ki, döş qəfəsində bütün bağırsaqlar, bütün mədə, qaraciyər, hər şey döş qəfəsində yerləşir. Yəni, ürək, sol ağciyəri sıxıb, ağciyər yəni, tam yığılmış vəziyyətdədir, açılmayıb, uşaq bir ağciyərdən nəfəs alır. Və artıq o zaman öyrəniblər necə olur, necə olur, hərə bir əməliyyat təklif edib, biri açıq deyib, bilib ki, biz artıq bu gün xəstəyə əməliyyat icra eləmişik torakoskopik şəkildə. Bu artıq bütün dünya, yəni heç bir kəsik açmadan, qabırğa arasından 3 dənə nöqtədən keçirik. Ortam 1 saat 5 dəqiqə çəkdi əməliyyat müddəti. Pasiyentin bütün bağırsaqlarını ötürürük qarın boşluğuna, öz yerinə. Həmin o defekti tikib bağlayırıq və döş qəfəsini drenaj qoyub çıxırıq. Artıq ürəyi də rahatdır, çünki artıq onu bağırsaq və digər orqanlar sıxmır. İkinci növbədə ağciyərdə rahatdır və üçüncü növbədə uşaq normal qidalana bilir. Bu uşaq normal qidalana bilmir, çünki bağırsaqlar yeməkdə olan kimi ürəyi ağciyər sıxırdı, tənc nəfəs boğulma və uşaq artıq bu qorxusundan yeyə bilmirdi və fiziki inkişafdan geri qalırdı. Yəni bu hallar dediyim kimi, bu genetik də ötürülmə olur, sonradan da yarana bilir ki, yəni ana bətnində heç bir genetikasında olmayan uşaqda da ola bilir. Diafragma yırtıq, yenə dediyim, anaya olan təsirlərdən qidalanmadır, xəstəliklərdir, hansısa bir dərman faktorlarıdır və yaxud da ki, artıq belə deyək də bu genetik dediyimiz kimi olur və deyirlər, görsünüz deyir ki, ölüb bir qardaşı tələf olub bu halda. Yəni müxtəlif faktorlardır. Ancaq inkişaf qüsurları çoxdur.
bu döş qəfəsində olan var, bəli, qarın boşluğunda olan var, uroloji, androloji patologiyalar var, ətraflarda olan bir şey. Yəni saysaq bitməz. Uşaq cərrahi çox geniş bir sahədir və bu patologiyaların da sayı həddindən artıq çoxdur. Doktor, bəli, işiniz çətin olduğu qədər də işinizə olan sevginiz, peşənizə olan sevginiz əminəm ki ortaya çox maraqlı xatirələr belə deyək də qoyub yaddaşınızda. O xatirələrdən birini bizimlə bölüşün. Bugün bizim tamaşaçılarımız üçün. Əlbəttə, xatirələr çoxdur. Yəni maraqlı hallar çox olur. Ən maraqlı hallardan biz bir gün ağır bir xəstə əməliyyat edəmişik və valideynlər çoxdur. Əlbəttə ki, xaricdə belə bir hal yoxdur ki, kimsə əməliyyat edəndə onun yaxınında heç kim görmürük biz adətən. Yəni bizdə ama bizim insanlar bütün nəsil yığılır gəlir xəstəni alacağam və həmiyyət çıxırsan və mən bir fikirləşim ki, xəstə gəldi, girdi birinci ana, ata, nənə, baba girdi, bir-bir izah elədi, bunu belə eləyəcək. Sonra çıxdı, xala, bibi, hamısı tazıqdı, axırı gəldi. Və indi axırda uşağın yanında kim qalacağını qərar verə bilmirlər. Fikirləşim ki, ağır əməliyyatı 5 saat əməliyyat çəkib, əməliyyatdan sonra xəstə ayılıb, palataya gəlir, indi yanında girməlidir. Və ana girir, uşağı görür, ay özümü pis elədim, birdən kollapsa düşür. Yəni artıq beynindən qan itir. O zaman nə etməli? Xəstəni uzadıb ayağını yuxarı qaldırırıq ki, beynə qan girsin, özünə gəlsin. Və xəstəni uzadırıq, ayağını qaldırıb kravatın üstünə qoyuruq. Deyirik, başqa kim var? Gəlsin uşağın yanına girsin ki, yəni əməliyyatdan çıxıb da. Ata girir içəri ki, mən gəlim, ata girir, görür uşaq pala uzanıb kravatdan əməliyyatdan çıxıb, hələ təzə ayılıbdır, özünə gəlib. Biraz ağdı rəngi. Aha, uşaq baxır ki, yoldaşı uzanıb yerdə. Buna nə olub? Bunun halı pisləşir, bu da uzanır, bunu da onun yanına uzadırıq. Nəticədə baba deyir, çəkilin özüm gəlirəm içəri. Nəsə baba girir, baba girir, görür ki, oğul da uzanıb, gəlin də uzanıb yerdə, nəsə belə bir şeydir, nəvə də ağdı rəngi verir. Ay, mənə bir şey olur, çıxır, onu da çıxardıq. Yəni, çoxdur belə hallar. Saymaqla bitməz. Allah işinizi avand eləsin. Həqiqətən çox çətin, çox çətin peşəniz var, məsuliyyətli. Mən bu arada deyim ki, biz çəkiliş etməmişdən qabaq Toğrul Ömərovun, bizim bugün əziz müsahibimiz Toğrul Ömərovun yanına hələ uzaqdan qaçan uşaqlar, körpələr, onu necə çox istəyirlər, biz də bunun fərqinə vardıq. Uğurlar arzulayıram sizə, doktor. Çox sağ olun bizə zaman ayırdığınız üçün, bizimlə olduğunuz üçün minnətdaram. Təşəkkür edirəm. Var olun. Uşaqları qoruyun. Təşəkkürlər. Mən təşəkkür edirəm. Sağ olun. Sağ olun.